Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yeni tədris dövrünün başlanması ilə əlaqədar Azərbaycan ordusunda keçirilən yarış və məşqlər davam edir. Bu barədə Oxu24.com Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, plana uyğun olaraq bölmələr daimi dislokasiya məntəqələrini tərk edərək təlim mərkəzləri və poligonlara hərəkət edir.